Nəticə Nərmin faciəsini televiziya məkanlarında, şov proqramlarda müzakirəyə çıxaran şəxslərin bir günahı varmı? Əlbəttə ki, var. Bunların hamısının günahı var. Ona görə ki, ilk növbədə bunu polislər həll eləməli idi. Bizim Daxili İşlər Nazirliyimiz həll eləməli idi. Ondan sonra müzakirəyə çıxarılmalı idi. Yəni indiki zamanda tayda daha da onların nətər deyərlər, o işi görən insanın əlinə bir konzerv vermək kimi bir şeydir. Onu əhatə edən cəmiyyət var. Bizi əhatə edən cəmiyyət var. İctimai qınaq var. Olmaz. Tapşırıq şey eləmək. Mümkündür. Rahat deyəndə onların da o Xoşqədənin verişində çıxıb, Zarın verişində. Onlar da müzakirə edir, axtarır, tapır. O məsuliyyətə cəlb olunmalıdır. Onu Bakıya gətirmək lazımdır. Onu da kətdə asıb öldürüb yandırmaq lazımdır həmən yerdə. Elə şərəfsizlər nə qədər az olsa bu ölkədə, ölkəmiz inkişaf edir. Məsələn, qatil etiraf eləmişdi ki, mən Xoşqədəmin verilişindən sonra, məsəl üçün, getdim cinayəti elədim, qorxdum ki, gəlib məni taparlar. Xoşqədəm nə bilsin, ya Xoşqədəm fala bax, falçı zad deyil ki, baxsın, görsün, onu kimsə oğruyub, harada saxlayıb. Xoşqədəm neynəsin, Xoşqədəm o qədər əcraflara gedir, tapır, gətirir, ailəsinə qoşdurur ki, ailəsi, anasını, atasını atıb gedənləri. Heç bir günahı yoxdur, mən elə gəlir. O müzakirə yox, əslində qalsa mənim fikrimcə, o ümumi cəmiyyət arasında əməlli başlı deyilməli idi, danışmalı idi. O qədər bizim belə balalarımızın başına faciələr gəlibdir ki, biz hamımız laqeyd qalırıq. Biz özümüzdən xəbərimiz yoxdur, özümüz batmışıq, itmişik. Bizim gələcəkdə balalarımıza nə gözdür, bilmirik ha. Biz o qədər ixtiyar veririk bu manyaklara, bunlar bizim balalarımızın başına boyunlar açırlar. Əslində qalsa bu səslə, bu nümayişə çıxarılmalı idi bu iş, mənim fikrimcə. Nümayişə çıxarılmalı idi, hamı deyilməli idi, hamı deməli idi ki, bu olmasın. Yəni buna yox, belə şeylərə yox. Dünənlərim iki gün bundan qabaq da bir balamızı aparıblar 14 yaşında. Bu nə deməkdir yəni? Gör Azərbaycan nə günə qalxdı ki, Azərbaycanda kim nə ürək istəyir onu deyir. Mən dövlətimizdən də tələb edirəm, mən orqanlardan da tələb edirəm bu işlə məşğul olanlardan ki, bu işin üstündə ciddi dayansınlar. Bu ciddi məsələdir, bu elə-belə məsələ deyir ki, bizim hər birimizin körpə balanın nə idi günahı? 10 yaşında balanın nə idi günahı? Hər birimiz düşünək, bizim balamızın başına bir şikəsi necə olar bizim halımız? Hə? Elə-beləcə soyuq üstündən keçək bunun, xeyr. Günahı oradadır ki, əgər dövlət onu ya bu polislər məlumat vermirsə, kənardan təzik göstərmək o düzgün deyər. Gərək. Hamısı aydınlaşdırırlar, çıxar üzə, mətbuatda bildirərlər ki, bu məlumatı vermək olar. Onda həll edə bilərlər. Mən bunu deyə bilərəm ki, burada Xoşqədəm xanımlıq bir şey yoxdur, o da televiziya işçisidir. Sadəcə bu yəni, cinayət işini Xoşqədəm xanım bilmirdi ki, əvvəlcədən belə qəddərcəsinə Nərmin xanımı uşağını öldürən cinayətkar. Yəni, deyəcək ki, Xoşqədəm xanımın verilişinə baxandan sonra mən gəlib bunu öldürmüşəm. Bəli, bəli. Ona görə günah var ki, bir tərəfdə bizim dövlətimizə o ağır bir zərbədir. Yəni, olmaz. Yəni, elə şeylər var ki, demək olar, elə şeylər var ki, gizli saxlamaq, o cinayətkarı tapmaq, onu cəzalandırmaq lazımdır. Elə şey var, açıqlamaq olar. Xalq üçün, yəni, kənardan gələn bizə bir faciə olsa, onu açıqlaya bilərik ki, o insanlar ehtiyatlı olsun. Bizim öz içimizdə olanı açıqlayıb başqa dövlətlərə, başqa yerlərə göstərmək qəti qadağandır. Bu bizim dövlətimizə, müsəlmançılığımıza və şəxsiyyətimizə xələl gətirir. Bir də belə bir şey var ki, məsələn, qatil etiraf eləmişdi ki, mən Xoşqədəm xanımın verilişinə baxdım, qorxdum, getdim bu faciəni törətdim ki, məni tapmasınlar. Sizcə, yəni, ola bilərmi ki, qatil o verilişə baxdı, sonra getdi, onu bəlkə də öldürməyəcəkdi, öldürdü? Yox, qatil onu saxlamışdı. Yəni ki, onun uşağın cəmi 10 yaşı var idi, Nərmin 10 yaşı var idi. Qatil onsuz da bildi ki, bu, bilirsən, bu kasıb bir adam olub, yəni varlı bir adam olmayıb. Yəni onun texnikası, onun yəni, lazımı adam olmayıb da, bu həqiqi cinayətkar olmayıb, maniak kimi bir insan olub. Bu həqiqi cinayətkar o işi görməzdi. Götürəm, mən gətirəm, burada öldürəm, onu qoyardı maşına, aparıb başqa bir yerdə yandırardı. Ya qorxsaydı, dənizə atardı, ya bir şey eləyərdi. Demək bu, bilirsən, təsadüfdən törəyən şeydir, bunu ağartmaq lazımdır. Valla, mən orada Xoşqədəm xanımda heç bir günah görmürəm. O, biz həmişə baxırıq da onun verilişinə izləyirik. O çalışır ki, xalqı haradasa kömək edir. O da yəqin kömək məqsədi ilə çıxardı, haradasa onun hesabına da mənə elə gəlir ki, elə bir izinə düşdürər də. O bilsəydi ki, axırı belə alınacaq,
Bəlkə də o növün başqa cür hərəkət edərdi. Amma onda heç bir günahı yox. Çox bir günahı. Hətta necə deyim, mən açıq deyim ki, biraz qanlıcı oldu. Ümumiyyətlə, o kanallar ləğv olunsa yaxşıdır. Mən 3 ildir ki, Azərbaycan kanallarına heç birinə baxmıram. Açıq deyim. Yəni, iyrənmə. Çox bərbad bir haldadır kanallarımız, həqqi mənada. Biz indi ki, dövlətimiz müharibə şəraitində yaşayan millətdir biz. Biz indi bu dəqiqə vətənpərvərliyə üstün verməliyik ki, o kanallardan verilməlidir ki, vətənpərvərliyə müharibənin şəllanını verməlidir ki, necə deyim, yəni müharibə şəraitində yaşayan millət üçsə biz gələn müharibə dövrünün əskərlərimizi vətənpərvərimizə doğru yönətmək lazımdır. Belə kanallarla özümüzü rüsva edirik, həqqim mənim. Proqramlar olmağa daha yaxşıdır ki, çünki yəni, uşaqlar da baxır, böyüklər də baxır, haradasa nədənsə çəkinir, ehtiyac saxlayır. Bu gözəl bir şeydir. Xoşqədəm xanım da çox sağ olsun, zavallı da çox sağ olsun ki, yəni, belə verilişlər aparırlar, millətimiz baxır. Mən düşünürəm ki, bu həqiqətən çox təəssüf doğrucu bir hal idi. Bütün ölkədə bu mənfi qarşılandı əlbəttə ki. Bunu İMİ-nin şov proqramlarda yəni, bu səsləndirilməsi əlbəttə düzgün deyil, mən düşünürəm. Yəni, yaxşı olardı ki, bu yöndə daha doğrusu təbliğat aparılsın ki, yəni belə şeylərin bir daha təkrarlanmaması üçün, yəni daha tərbiyəvi, daha belə şeylərin bir daha olmaması üçün xalq arasında təbliğat aparılsın. Yəni, sırf bunun şov məqsədi üçün istifadə olunmasın. Bu səbəbdən qınıram bunu. Nərminin ölümündə onların günahı yox idi, amma şovaya da çevirməli deyildilər. Məncə onların şoya çevirməli deyildilər, ancaq Nərminin ölümündə də onların günahı yox idi. Əksinə onlar bəlkə də Nərminin tapılmasında daha böyük rol oynadılar. Məsələn, qatil etiraf eləmişdi ki, mən məsəl üçün həmin verilişlərə baxıb, qorxdum, getdim bu faciəni, yəni öldürməmişdim, öldürdüm. Sizcə, yəni psixoloji təsiri ola bilərdimi? Qatil psixoloji təsirdə, elə onu aparanda artıq o psixoloji təsirdə olub da. Ancaq məncə o qatili xalqın müzakirəsinə versəydilər daha gözəl olardı. İnanın, mən o şok vəziyyəti bəlkə evimdə 3 gün yaşadım. Və onu heç bir anaya, heç bir kəsə, Azərbaycan millətinə belə yaraşdırmadım. O qatili insanların müzakirəsinə versəydilər. Bizim Azərbaycan xalqı onu mühakimə eləsəydi, o daha yaxşı olardı. Çünki bu dəqiqə Azərbaycanda ölüm hökmü götürülüb. Amma elə bir qatilə ölüm hökmü verilməyəcək sözsüz. O bəlkə də gedib bir neçə il yatacaq, yatandan sonra durub yenə də elə bir hadisə törədə bilər. Bunu heç kim cavab deyir ki, o bu hadisəni bir daha yaşamayacaq və yaxud da törətməyəcək. Bu işdə günahı olanlardan birincisi xoşqədəmin verilişi oldu. Bir də ki, Zahir Baxşəliyevin verilişi oldu. Çünki onların verilişinə baxaraq, yəni, cinayətkar psixi olaraq, yəni onun psixi olaraq bildiyimiz kimi problem var idi. O psixi olaraq yəni qorxdu. Qorxu içinə düşdü və mən elə bilirəm ki, yəni o qorxaraq onu öldürdü. Bizi itirmək üçün də yandırdı. Mən elə başa düşürəm ki, yox, əgər şov proqramları olmasaydı, hüquq məşğul olsaydı, hüquqi şəxslər bu işlə məşğul olsaydı, tapa bilərdi, yəni ölməmiş tapa bilərdi və yaxud da yanmamış tapa bilərdi ən azından. Mən yəni belə verilişlərin bağlanmasını yəni istəyərdim ki, bağlansın. Çünki belə bir verilişlər insanları ictimaiyyətə, yəni şov xarakterli bir verilişlərdir. Onlar reyting yığmaq üçün yəni elə bir verilişlər yaradıblar. Hansı ki, bilirlər də bu dəqiqə işsizdə işsiz adamların çoxu normal adamlar baxmırlar. Mən elə bilirəm ki, normal adamlar o verilişə baxmırlar. Mənasız bir verilişdir. Yəni o verilişin bağlanmasını istəyirəm.